Qəbələ növbəti dəfə mötəbər idman yarışlarından birinə ev sahibliyi edəcək. Mayın 7-dən 13-ünə kimi Ulu Öndər Heydərəliyevin 95 illik yubileyinə həsr olunmuş stend atıcılığı üzrə beynəlxalq Grand Prix keçiriləcək. Tədbir Qəbələ Atıcılıq Klubunun təşkilatçılığı, Gənclər və İdman Nazirliyinin və Azərbaycan Atıcılıq Federasiyasının dəstəyi ilə baş tutacaq. Qəbələ stend və ox atıcılığı kompleksində təşkil ediləcək beynəlxalq yarışın iştirakçıları arasında dünyanın tanınmış atıcıları, dünya və Avropa çempionları, Olimpiya oyunlarının qalibləri də olacaq. Mayın 8-i yarışın rəsmi açılış mərasimi keçiriləcək. İki növ üzrə yarışlar olacaq, dairəvi və səncər növ üzrə. Tam demək olar ki, hazırlıqlarımız bitmişdir, yarışa tam hazırıq və bu yarış Qəbələ Atıcılıq Klubunun təşkilatçılığı, Gənclər İdman Nazirliyi və Azərbaycan Atıcılıq Federasiyasının dəstəyi ilə keçiriləcəkdir.